Ulu Tanrım həqiqəti cümana, aqilin adana möhtac eyləmə. And verirəm ya Rəb səni Qurana, heç dostu düşmana möhtac eyləmə. Şahı sənsən yerin, göyün, fələyin, əsirgəməzsən bəndənin köməyin. Allah özün ver hər kəsin çörəyin, insanı insana möhtac eyləmə. Məzlumu zalim qan içən qəddara, kimsəsiz yetimi zülmükarlara, yoxsulluqdan günü taleyi qara, xəstəni dərmana möhtac eyləmə. Doğrunu yalana mərdi namərdə, ehtiyac eydirib salmasın dərdə, güclünü güçsüzə Allahım bir də, yaxşını yamana möhtac eyləmə. Ürəksizlər naləsindən, ahından, nicat baş götürməz səcdəgahından, ruzisini yetir öz dərgahından, nökəri sultana möhtac eyləmə.